Salam Azərbaycanın qiriyyətli və cəsur xəlqi və salam həqiqi, sadiq və şərif müxalif siyasi bluqırlar. Bir Azərbaycanlı olasan, analar hər ay səsini eşidəsən, susasan o şəxs mən deyirəm. Əgər olsaydı 1979-cu İran inqilabından sonra böyük vəzifə sahibiydim və minlərcə xəlq əqidələrinin üstündə vəzifə sahib olmaqdan vazgeçdilər və didərgin düşdülər. Azərbaycan xalqı, siz yaxşı bilirsiniz ki, dünyanın hansı rejimi sözləri, işləri yazıb, düzüb, qoşur və bu ilhamiyan daha xalqə diktə edir. Ey məcburi qaçqınlar Qarabağdan, ey dünyanın bütün Azərbaycanı, bu rejim, bu rejimdə şərəf, namus yoxdur. Bu rejim hörəməcək rejimidir. Sizi əmin edirəm, rejim qorxu içində yaşır. Siz şərif xəlq, 99%-siz və bu qorxu içində olan rejim 1%-dir. İradə eləsəniz, eləsəz bu rejim qaçacaq. Bu rejimin hayhuyuna baxmayın. İradə hər şeyə qalibdir. Quranda göy gürültü surəsində 11-ci ayədə buyurur: İnnallaha la yuğayyiru ma biqawmə hattə yuğayyiru ma bi'anfusihim. Biz heç xəlqin vəziyyətini dəyişmərik ancaq iradə edələr və bir yumruq olalar. Bir sürü İslamın dinini çörək ağacı edibdi. Hakimiyyətin zülmünün qarşısında susurlar və Qurani irticai tərcümə edirlər. Hər iki dünyada vay olsun sizə. Sual budur ki, əgər siz həqiqi və dinamik İslamdan savadınız vardı, bəs etirazat mitinglərində hardasız? Və yaxşı bilirsiniz, dədə bala 28 ildir xəlqin başına şirə yaxır. Qarabağ və digər məsələlərdə yalan danışır. Ey ilhamiyan, siz əgər demokrasinin mənisini bilirsiniz, diqqət buyurun. Sizin hakimiyyətinizi xəlq istəmir. 6 dildə bəyan edim. Çünki sən Azərbaycan dilini bilmirsən. Ana dilimizdə xalq səni istəmir. İkinci ingilis dilində they don't want you. Üçüncü ərəbcə innahum la yarudunaka. İspanca they use no te keren. Rusca ani ne xətete tebe. Farsça şumara nemixahan. İlhamiyan qandın öküz səni istəmirlər. Və ey geymə polislər, əqilli olun, qudurmayın. Azərbaycanın cəsur anaları, bacıları sizin fiqurunuzdan qorxmaz. Taşlı pulunu qoyun öz cibizə. Çünki siz pul görməmişsiniz. Əqilli olun. Analar və bacıları əl deyməyin. Ey cəsur xəlq, bunların foto şəkillərini çəkin və Qabil bəyə və digər bloqerlərə atın, kifayət edər. Bilsinlər ki, Amazon meşələrində də fərar etsələr, getsələr, gizlənsələr, qadırıq, tapaq və həqlərini ocuna qoyaq. Sonunda Azərbaycanın cəsur xəlqi, xahiş edirəm, 21 mayda plakartlarla yazın İlhamiyan, istifa, Rus ordusu rədd ol. Cəfər Cəbbarlı heykəlinin yanında xahiş edirik, hazır olun, bu xain və cinayətkar hakimiyyətə iradəzi nümayiş edin. Gələcək qələbə sizinəndir və bizinəndir. Ancaq nəzm intizamlı və təşkilatlı bu hərcayi rejimi çalışır sizi pərakəndə etsin. Ancaq siz də çalışacaqsınız, mütəşəkkil mübarizə eləyəsiniz, qrup mübarizə eləyəsiniz.
Ey Donguz Meramlılar, geçmiş sosyal emperyalist, reddol, reddol, reddol Qarabağdan. Ve ey Xuda ve Xurmanı isteyen siyasi partiyalar, siz İlhamiyandan da beter bu xalqa xiyanet etmişiz. Siz münafıqsız, siz mübariz dörsüz. Kerim Ali Murad Kanada'nın Toronto şehrinden. Yaşasın Azerbaycan. Hey, young man, good to see you. Good to see you.
Bir bakın, bir bakın.